Bakıda ölümlə nəticələnən yol qəzası törətməkdə ittiham edilən taksi sürücüsünün məhkəməsi başa çatıb. Qafqaz İnfoya istinadən xəbər veririk ki, Suraxanı rayon məhkəməsində 1992-ci il təvəllüdlü Yusif Osmanova hökm oxunub. O bildirib ki, hadisə bu ilin yanvarında Suraxanı rayonunda Zığ şosesində baş verib. Taksi proqramı əsasında Toyota Agua markalı avtomobillə xidmət göstərən Yusif həmin gün səhər saatlarında Nəsimi rayonunda yerləşən Tibb Universitetinin Onkologiya klinikasından Hövsan qəsəbəsinə sifariş qəbul edib. O 1963-cü il təvəllüdlü qadınla oğlunu götürərək təyinat ünvanına aparmaq üçün yola düşüb. Avtomobil Zığ şosesində olarkən sürücü anidən yuxuya gedib və maşını öndə gedən Mercedesə çırpılıb. Nəticədə avtomobilin arxa otacağında əyləşmiş 62 yaşlı qadın aldığı xəsarətlərdən vəfat edib. Onun oğlu isə müxtəlif dərəcəli xəsarətlər alıb. Məlum olub ki, hadisədən bir neçə gün əvvəl zərər çəkmiş qadın xəstəxanada onkoloji xəstəliyin əməliyyat olunubmuş və sarğısı açıldıqdan sonra evə gedirmiş. Məhkəmədə mərhumun ailə üzvləri sürücünün bağışlamadıqlarını, Yusifin barışığa cəhd etmədiyini və dəymiş zərəri ödəmədiyini bildiriblər. Onlar sürücüyə ağır cəza tələb ediblər. Suraxanı rayon məhkəməsinin hökmü ilə sürücüyə 5 il 2 ay həbs cəzası verilib. İbtidai istintaq və məhkəmə prosesi dövründə polisin nəzarəti altında saxlanılmaqla azadlıqda olan sürücü məhkəmə zalındaca qandallanıb. Azərbaycan Tibb Universitetinin müəllimi Xədicə İlxan qızı Musayeva vəfat edib. O, Azərbaycan Tibb Universitetinin Xarici Dillər kafedrasının müəllimi olub. O, həmçinin filologiya elmləri namizədi idi.